Çörəyi torpaqdan çıxan bu insanların torpağını suvarmaq üçün su yoxdur. Kənd sakinləri deyir ki, yaşayış masivində uzun müddətdir ki, artezyan quyusu öz fəaliyyətini dayandırıb. Söhbət təxminən 40 hektar ərazidən gedir. Başqa sözlə də desək, əkin sahələrini suvarmaq qeyri-mümkündür. Bizim problemimiz su ilə əlaqədardır. Torpaqlarımız yanır, quruyur. 4 ildir əziyyət çəkirik, zulüm çəkirik. Əkə bilmirik, becərə bilmirik, zulüm çəkirik. Adiyyəti qurumlardan xahiş edirik, bir özləri də fikir versinlər, gəlsinlər, gəlib baxsınlar ki, bu torpaq niyə bu gündədir. Problemdən Şəmkir suvarma sistemlərinin də xəbəri var. Sözü gedən qurumdan qeyd olundu ki, həmin müraciətlə bağlı məlumatımız var. Vətəndaşlar bizə də müraciət etmişdilər və məlumatlar verilmişdi həmin məsələ haqqında. Həmin ərazilərin suvarılmasını əsasən Şəmkisay mənbəyindən, su anbarından götürülən Şəmkisay sağ-sahil kanal vasitəsilə həyata keçirilirdi. Lakin həmin ərazinin reliefi uyğun olmadığına görə həmin ərazinin suvarma suyu ilə təmin etmək mümkün deyil kanal vasitəsilə. İndi adiyyatı orqanlarla birlikdə tərəfimizdən ora baxış keçiriləcək və növbəti illərdə həmin suvarılan quyusunun təmin olunmasına bağlı müvafiq orqanlara müraciət ünvanlanacaqdır. Nazir Quliyev, Elgiz Abdurrahmanov, Dünya TV.